Lənkəranda qəbul imtahanının ikinci mərhələsi 4 binada baş tutub. Masallı, Cəlilabad, Biləsuvar, Yardımlı, Lirik və Astaradan olan abituriyentlər biliklərini sınayıblar. Bölgə üzrə 1437 nəfər imtahanda iştirak üçün sənəd verib, 15 imtahan rəhbəri 190 nəzarətçi prosesə cəlb olunub. Burada qəbula gələnlərin sayı 446 nəfər qeydiyyatdan keçmişdir. 446-dan bu günləri imtahanda iştirak edənlərin 41-i imtahanda iştirak etmir. İmtahanın keçirdiyi müddət ərzində hər hansı bir qayda pozuntusuna rastlanmamışdır.